Dağlı Qaraqov üzrə işçi qrupunun Azərbaycan, Rusiya, Ermənistanın baş nazirlərinin müavinləri səviyyəsində yeni üçtərəfli iclası martın 1-də video görüş formatında olacaq. Bu barədə işçi qrupunun 3-cü iclasının nəticəsinə görə Rusiya hökuməti sədrinin müavini Aleksey Averçuk bildirib. Baş nazirin müavini bildirib ki, qrup Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin, Rusiya prezidenti Vladimir Putinın və Ermənistanın baş naziri Nikol Paşinyanın nəqliyyat və iqtisadi əlaqələr sahəsində razılaşmalarının reallaşdırılmasını müzakirə edib. İclasda Azərbaycan... Azərbaycan Respublikası prezidentinin, Ermənistan Respublikası baş nazirinin və Rusiya Federasiyası prezidentinin 9 Noyabr 2020-ci il tarixli bəyanatının 9-cu bəndinin icrasından irəli gələn ortaq işin əsas istiqamətləri, Habelə 11 Yanvar 2021-ci il tarixli bəyanatının 2, 3 və 4-cü bəndləri nəzərdən keçirilib.